Öten gün Mahşer Şovu'nun atar takdim etme merasiminde iştirak eden Kurt, Aysun'la sevgili olduğu iddialarına aydınlık getirir. İfası yayılan iddialara Big Az'a açıklama vererek son koyup, o bildirip ki gelecekte ne olacağını bilmek olmaz. Biz Aysun'la yakın dostuk. Ona aşık olup olmayacağımla bağlı hiç ne diyebilmem. Kalbe emir etmek olmaz. Kalp sevir. Daha sonra beyin müəyyənləşdirir ki, onu sevmək olar ya yox. Qeyd edək ki, Aysun İsmailova uzun müddətdir sosial şəbəkədə səs-küy yaradan Qurdla sevgili olduğu iddialarına Maşın Şounun iştirakçısı olarkən açıqlama gətirib. Müğənni Qurdla sevgili yox, ailə dostu olduqlarını söyləsə də, reper proqrama gül dəstəsi ilə gələrək Aysuna dəstək olub. Bu isə yayılan xəbərin təsdiqlənməsinə təkan verib. Daha sonra onların yeni mahnıları üçün bu addımı atdıqları bəlli olub.